Ötən gün gecə saatlarından başlayaraq Qubanın dağlıq yaşayış məntəqələrinə yenidən qar yağıb. Şimal-Şərq Regional Hidrometeorologiya Mərkəzindən verilən məlumata görə ən çox yağıntı rayonun Xnalıq kəndində müşahidə edilib. Burada qarın hündürlüyü 10 sm olub, temperatur isə -6 dərəcəyə enib. Yağan qar Quba-Xnalıq yolunda avtomobillərin hərəkətində müəyyən çətinliklər yaradıb. Yaranan çətinliyin qarşısını almaq məqsədi ilə Quba-Bəhsalı yol istismarı məhdud məsuliyyətli cəmiyyətinin ağır texnikaları canlı qüvvəsi əraziyə cəlb olunub. Görülən tədbirlər nəticəsində asfalt örtüyünə düşən qar təmizlənib. Deməli, biz tərəfindən görülən tədbirlər nəticəsində e, nəqliyyatın hərəkətində heç bir problem maneə yaramamışdı. Və buzlaşma əgər axşam saatlarında buzlaşma olarsa, bizim e, idarənin saxlan yerində qum duz ehtiyatımız var və növbəçi texnikalar ərazidə 24 saat fəaliyyət göstərir. Və lazım gələrsə Lazım gəldikdə zərrət yaranarsa həmin yollarında nəqliyyətin hərəkətini intensiv təmin etmək üçün hüdri canlı qüvvə və lazım gədər texnikamız var. Bilal Soltanovun sözlərinə görə ərazidə mənfi hava şəraitinin mövcud olması eləcə də yağıntının davam etməsi səbəbindən yolda hərəkətin çətinləşməsi istisna edilmir. Bu səbəbdən də sürücülərdən zərurət olmadıqca qubaqınlıq yolundan istifadə etməmələri xahiş olunur.